Axşamınız xeyir Azərbaycan xalqı, dəyərli Azərbaycan xalqı. Azərbaycanımızın başına yeni bir bəla gəldi. Növbəti problemli seçki yaşadıq və çox biabırçı deyərdim seçki yaşadıq. Növbəti dəfə bizlərin haqları pozuldu. Konkret olaraq bu dəqiqə bu stol arxasında oturan 29 sayılı səbai seçki dairəsindən olan 6 namizətdir və 3 nəfər də bizdən telefon vasitəsilə əlaqədədir. Biz total saxtakarlığın şahidi olduq və bunlar qeydiyyatı alınıb, atlaşdırılıb, hətta video görüntülər də var bu barədə. Konkret olaraq 7, 13, 23, 29-cu və 28-ci məntəqələrdə kütləvi şəkildə saxtakarlıq baş verib və bunlar hamısı video görüntülərlə həkk olunub. Biz bu barədə sizə müraciət etməkdə məqsədimiz odur ki, yəni biz susmuruq, biz faktları ortaya qoyuruq, biz boş-boş sözlər danışmırıq, hər şey faktlarla əsaslanır. Məqsədimiz isə Azərbaycanda baş vermiş bu kütləvi saxtakarlığı biz istədik ki, nəhayət ki, qarşısını alaq, amma görürük ki, yox, hakimiyyət buna imkan vermir və yeni üsulları əl atır. Artıq karusel müxtəlif başqa formalarda baş verir. Xüsusilə Badamdar qəsəbəsində yerləşən məntəqələrdə kütləvi şəkildə karusel halları baş verir. Xüsusi bir hal var. Səbai rayonunda olan məntəqələr demək olar ki, əksəriyyətində web kameralar yoxdur. Bu xüsusi bir haldır ki, bu da saxtakarlığa şərait yaradan mümbit bir vəziyyətdir. Bundan əlavə, komissiya sədrlərinin çox pis rəftarını, bəzi hallarda çox təhqir edici ifadələr işlətdiyini, namizədlərə qarşı hücuma keçdiyi hallar olub və biz bu barədə akt tərtib edib müəyyən orqanlara şikayət edəcəyimizi bildirsək də digər orqanlardakı kimi eyni sözlə rastlaşdıq. Gedin ki, meclisi şikayət edin. Bu, anarxiyanın növbəti bir nümunəsidir. Biz indi burada oturan şəxslər sabah inşallah bütün bu faktları toplayıb bir yerə cəmləyib MSK-yə müraciət edəcək və demək istəyirik ki, biz sonuna qədər öz haqlarımızı qoruyacaq, istər Avropa Məhkəməsi olsun, istər lazımi qurumlar, digər qurumlar, yerli məhkəmələr olsun, biz haqlarımızı sonacan uğrunda vuruşacaq. Necə ki, indiyən kimi vuruşmuşuq. İndi burada oturan qardaşlarımdan xahiş edirəm, özləri də təsdiq eləsin ki, yəni bu proseslər baş verib və bizim birliyimizi nümayiş etdirsin. Buyurun, Bəxtəvə. Deməli, səhər saatlarından etibarən qanun pozuntularını biz müşahidə elədik, müşahidəçilərimiz hamısını qeydə aldı və biz bütün namizədlər və bütün namizədlərin müşahidəçiləri təsdiq edirlər ki, və 29 sayılı səbai seçki dairəsində seçkilər total saxtakarlıqla keçirilib. Yəni, müşahidəçilərin qeydə aldıqları seçici sayı ilə, seçici fəallığı ilə protokollardakı arasında bəzən 150, 110, 120 səs fərqi yaranırdı. Və biz bir neçə məntəqədə, deməli, topa şəkildə bülletenlərin masanın altından çıxarılaraq atılmasına şahid olduq. Və biz belə qərara gəldik ki, 29 sayılı səbai seçki dairəsinin nəticələrini tanımırıq. Normal seçki keçirilmədiyini düşünürük, bəyan edirik və eyni zamanda dairənin nəticələrinin ləğv olunması ilə bağlı birgə şəkildə fəaliyyət göstərəcəyik. Çünki əlimizdə açıq aydın saxtakarlıq faktları var. Biz çox təəssüf edirik ki, belə bir seçkidə iştirak etdik. Çünki 20 gündən artıq kampaniya müddətində hər bir namizəd, burada oturan hər bir namizəd və hətta web vasitəsilə bizə qoşulan namizədlər qapı-qapı gəzirdilər. Bizim könüllülərimiz var idi, müşahidəçilərimiz gecə-gündüz ac-susuz yaşayırlar, fəaliyyət göstərirdilər. Amma kimsə heç bir fəaliyyət göstərmədən, heç bir təbliğat təşviqatda normal şəkildə iştirak etmədən gəlib bu dairənin özünü qalibi elan edir. Bu şəkildə seçkinin qalibinin heç bir mənəvi haqqı yoxdur ki, desin ki, mən Səbailin səsi olacağam. Heç bir mənəvi haqqı yoxdur ki, mən millət vəkiliyəm desin. Çünki biz özümüz müşahidə etdik ki, səhərdən axşama qədər total saxtakarlıq gedir. Deyilənlərə bir əlavə təbii ki, var. Amma bu dəqiqə deyilənləri əlavə daha deyib, təkrarlasıb etmək istəyirəm. Sadəcə deyilənləri daha da böyük bir maçlar şəkildə baş verdiyini təsdiq edə bilər.
Mən də məndən öncə çıxış edən namizədlərin dediklərini təsdiqləyirəm. Bizdə də əvvəldən məlumat vardı, ən az dünəndən məlumat daxil olmuşdu ki, məktəblərə tapşırıq verilibdir ki, valideyn iclası adı ilə müəllimləri, ondan sonra valideynləri məktəblərə toplasınlar və bu da karusel əməliyyatını həyata keçirmək üçün idi. Əlimizdə də faktlar var, video görüntülər var, aktlaşdırılıbdır və bu da Əliyev hakimiyyət dövründə növbəti seçki saxtakarlığı idi. Mən də 29-cu dairədə keçirilən seçkilərin nəticələrini tanımıram. Total şəkildə saxtakarlıqla keçirilibdir və bunun da sonuna qədər hüquqi müstəvidə mübarizə aparacaq. Mən də qeyd eləmək istəyirəm ki, burada həm partiyalar da var, həm də müstəqil namizədlər də var. Biz də yəni, eyni qarşıda təsdiqləyirik ki, həqiqətən biz də narazıyıq bu seçkilərini. Təəssüflər olsun ki, texniki qüsurlar qüsur səbəbindən mənim video görüm yoxdur. Emindir Babayev 29-cu dərədən namizəd. Mən öz adımdan əlavə eləmək istəyirəm. Yəni, səhər tezdən eşidirsiniz mənə? Bəli. Deməli, ilk pozuntulardan biri bizim müşahidəçilərimiz olub Batandart qəsəbəsində. Deməli, 22 və 27 sayılı məntəqələrdə yəni karusel bizim video görüntülərimiz var, video çəkmişik, yəni onu da sabah təqdim eləyəcəyik ictimaiyyətə. Mən də digər namizədlərə qoşuluram və hesab edirəm ki, bu seçki deyil, bu növbəti bir oyundur. Və mən hesab edirəm bu 41 tarixi dövr ərzində millətimizin ikinci dəfə bu üçün xəyal qırıqlığını yaşamaq ölkəmiz üçün heç də yaxşı nəticələnməyəcək. Yəni, mən hesab edirəm bu, nəinki bizim dərədə, ümumiyyətlə, qısa bir bu müddət ərzində axşam gördüyüm odur ki, Respublika üzrə bir çox dərələrdə kobud qanun pozuntuları olub bu seçkilərdə və ümumiyyətlə, bu seçkiləri seçki adlandırmaq olmaz. Bu mənim fikrimdir. Buyurun, Rüfət Bey. Alo, eşidirsiniz. Bəli, mənim. Sizlədir. Alo. Rüfət Bey, buyurun. Alo. Eşidirsiniz mənim? Bəli, bəli. Alo. Eşidirik biz. Eşidirsiniz mənim? Bəli. Alo, mən də bir namizəd kimi, namizəd dostlarıma qoşuluram. Təbii ki, biz həqiqətən də müşahidə elədik ki, bugün keçirilən seçkilər əksəriyyət məntəqələrdə təsdiq edirəm ki, böyük bir qanun pozuntuluna yerinə yetirilib. Əlavə olaraq demək istəyirəm ki, biz 4 gün, 5 gün bundan öncə müəyyən məktəb direktorları, müəllimləri yığıb, konkret olaraq tapşırıq veriblər ki, müəllimlərə, bütün valideynlərə də əlavə olaraq valideynləri çağırtırsın və konkret olaraq digər arpadaraya səs verirsin. Yəni, bu faktlar var. Təbii ki, və əlavə olaraq mən bir faktı da nəzərinizi çatdırmaq istəyirəm ki, bu günlərin məntəqələrin əksəriyyətində artıq məntəqələrdə olan hansı ki seçicilərin siyasi var. Mən belə başa düşürəm ki, 2015-ci ildə onlar heç bir düzəlişlər olub, artıq dünyasını dəyişən şəxslərin adları orada qeyd olunub. Yəni, bunu ilə şəxsən mən özüm rastlaşmışam. Ona görə də mən oponentlarıma, yəni mənim namizəd dostlarıma qatılıram və mən də özüm öz adımdan 29 sayılı sabah seçki dairəsində keçirilən bugünkü səs verməni boykot edirəm. Akif Bey. Alo. Bəli, gəlir. Zəhət gəlir. Biraz öz adamı alın. Alo. Bəli, siz. Səsində 134 sayılı məktəbdədir. Bu məntəqlərdə, yəni, ancaq saxtakarlıqdır, məktəb direktorlarıdır, 134 sayılı məktəbin müəllimləridir. Yəni, axşamdan artıq
Başka yani burada Allah Allah Allah. Küçesinde yaşayan insanlara, şey çağırdı küçesinde yaşayan insanlara bu kadar dağılıp eğilirlerdi. Nigar Arpadaray'a ses verirsin. Yani ben de bunu katiyetlerim ki silgilerim. Seçkilerin yeniden kesilmesini yani destekleyirəm. Buradaki da namizətlərə. Yani hamısına da dəstəyəm. Beşinci hətta mən beyaqları məntəqədəydim. Hürmətli namizədim. Bəxtər Hacıyevin müşahidəçisi də oradaydı. Yəni, mən ona söhbət edirdim. Axırda protokolu biz onlardan tələb edəndə Nigar Arpadaray'da 57 dənə səs çıxmışdı. Bütün bülütkənlərin hamısını biz tələb etdik ki, biz hamısını hesablamışdıq, orada 57 dənə səs yox idi. Bizim tələbimizi yerinə yetirdilər. Bütün bülütkənləri təzələndən hesablayanda orada Bəxtər Hacıyevə 43 yerinə 46 yazdılar. Nigar Arpadaray'a isə 57 yerinə 53 yazdılar. Yəni ki, bunların əllərində hər şey yəni, saxtakarlıq eləmək 2-2 idi. Mən yəni, burada çoxlu yəni, saxtakarlıqlar gördüm. Qaynar xətədə şikayət eləsək də onun yəni, bir faydası yoxdur. ATT də şikayət eləmişəm. Amma yenə də yəni, namizətlərə qoşuluram. Yəni, bir yenidən seçkilərin keçirilməsinin dəstəyi. Sizə bu. Aponentlərimlə razıyam. Təsdiq edirəm. Təkrar eləmək istəmirəm. Bütün bu saxtakarlıqlar baş vermişdi bugün və mən də dəstəkləyirəm öz aparatlarımı ki, hamısı doğrudur, düzgündür. Bu qədər. Sonda bildirmək istəyirəm ki, dostlarımın adından bildirmək istəyirəm ki, biz həmrəyli nümayiş etdirib bildirmək istəyirik ki, 29 sağlı Səbah Seçki Dairəsinin nəticələrini ümumilikdə saxtakarlaşdırılmış, saxta sayırıq və qəbul etmirik. Baykot deməzdim, ümumiyyətlə qəbul etmirik. Biz bu nəticələri bu formada keçirilmiş seçkini tam olaraq qeyri-qanuni sayırıq və üzümü tuturam, biz seçki kampaniyamız çərçivəsində seçicilərə, bütün seçicilərimizi, bütün Azərbaycan xalqına dəfələrlə müraciət edib demişdik ki, ömrü boyu sizi aldadan hökuməti bircə dəfə də siz aldadın. Gedin, sizə deyilən şəxsə yox, sizin ürəyinizdə olan, sizin layiq bildiyiniz şəxsə səs verin. Amma bugün üzümü tuturam o karuseldə iştirak edən, saxtakarlıq edən şəxslərə. Siz bugün nəyək hökuməti? Öz gələcəyinizi, nəvələrinizi və bütünlükdə gələcəyinizi uduzdur. Siz özünüz buna imza attınız. Biz bundan sonra müəyyən addımlar atacaq, sonuna qədər gedəcək hüquqi müstəvidə və belə deyim, Azərbaycanda məhkəmələrin proseslərə yanaşmasını bilirik və əmin olun ki, Avropada da olsa biz bu qələbəni qazanacaq. Hakimiyyətə məsləhət görərdim ki, 29 sayılı məntəqənin, dairənin nəticələrini rəv etsin və bununla da bu söhbəti bağlanmış hesab edərik. Yenidən seçkilər keçirilsin, əgər islahatlar varsa, məhz bu dairədən başlanmalıdır, bu nəticələr rəv olunmalıdır. Bu qədər.